əzlərim, ustadlar nağıl deyəndə biz də ustadnamə deyək, şad olun. Ustad deyir ki, insan gərək özlüyündə düşünə, necə gəzim, kimlə gəzim, harada mən, taytuşlarım uyğun ola, özümə utanmayam danışanda orada mən. Oturanda gərək bilim yerimi, niyə durum görən kimi birini, nə danışım, nə də verim sirimi, cəhli düşər, məğlub olam zorda mən. Qiymat verəm gərək özüm özümə, sərhəd qoyam ixtiyarsız sözümə, qoşa barmaq uzanmaya gözümə, balıq kimi çırpınmayam torda mən. Abdullayam, hər hesabı qanmışam, haqsızlığa alışıfla yanmışam, çoxlarını candan əziz sanmışam, heç görmədim yaxın gələn darda mən. Qulluğunuzu hardan ərz eləyək? Aşıq Alıdan. Aşıq Alı deyir, cavan vaxtımdır, orada-burada söhbət eləyirəm. Deyirlər, Aşıq Alının gələcəyi yaxşı aşıq olacaq. Amma çox kasıbıq. Evimizə oğru girsə, süpürgədən başqa heç də tapmayacaq. O vaxtın pulu, bir abbası pulum var. Allah heç kim kasıb eləməsin. Getdim deyir, kətdə mal öldürüb, alışma eləyiblər. 2 il ki ət aldım, getdim. Atam dorğadı, anam töktü qazana. Qoydu ocağın üstünə, bu kasımın öyündə yemək olanda, öy gülür, eşik gülür, öydə bir ala pişiyimiz var, tufara hoppanıb yerə düşür. Atamla anamın söhbəti xoş gəldi bir-birinə. Anam dedi ki, gəlsək oğlumuzu öyləndirək. Atam dedi ki, arvad, qızların xəsiyyətini sən bilirsən, kimin qızı yaxşıdır de. Evdə otduqları yerdə, kəndin başından başladı. Filan kəsin qızı nətərdir? Dədəm deyirdi, onun atası yaman höcət adamdır. Bildir yazdan suyun üstündə mənlə dalaşmadı mı? Filan kəsin qızı nətərdir? Anası dillidir, balası da ondan dilli olacaq. Gördüm deyir, dövlətli də kasıva qız vermir. Dövlətlilərin yanından keçib, kəndin ayağında öz tayımız, öz baravarımız bir kasıb tapıblar. Toy qapıya gələsi oldu. Anama deyir, xəlvətçə deyir, dedim ki, ana, bəlkə mən o qızı almayacağım. Anam deyir, dedi, anan ölsün, sən kimi alacaksın? Mən alacağım Çamırıda Niftalının qızı Bəsli xanımı. Niftalının deyir, 500 erkeği var. Erkeğin cütü 5 manat qızıl puldu. Yazıq dədəm. 2 qoyunun dərisindən kürkü var. Arxacın qırağında yatıb. Canavar kürəyini şaf aparıb. Anam oraya bir boz kilim yamayıb. Bunu çiğinini attı. Qızıl ləhlə, Çamırlı yaxındı. Niftalının qapısına. Gəlib, gecə qapıyı döyür. Kimdə o? Mənəm ha Niftalı. Qapıyı aç. Açır ki, İmirzə kişi, ən kasıb. Salam əleyke salam. Hələ xeyirdir mi deyir, yaqın səmən dağımına xəş qoyub, düzəldə bilməyib, mənim üstümə əlib. Əşi xeyir içində olasa. Gəlmişəm oğlumu, toy eləyəcəm. Deyir, Allah müvərək eləsin. Amma gərək Bəsli xanımı aşağıya verəsən. Niftalı dəli olmur mu? Niftalı belə əlini hərriyir. Aya, sən kimsən? Mənim qızımı, qılava balı, Məşədisə, Daşkətdən Məşədi Qasım oğlu Üsənə istədi. Şahnazar oğlu Hasan neçə adlı adamlar çəkir. Əlini hərriyir ki, Niftalı İmirzə kişinin noxtalığına birini qoğa. Arvad deyirək ki, sən Allah onun xətirinə dəymə. 5 dövlətdə adamın arasında söhbət olub. Onlar deyiblər ki, filan kəsin qızını oğlumuza alarıq. Bu yazıqda əldə bir şey yox, ürək gen. Çox istəyir qoy kasıbdır, geçsin öyündə ölsün, onu da bizim qız əri edəcək. Deyir, arva, dağılı adamsan. Deyir, səndən 17 erkeği alacağım. Deyir, boş. El xərci, o tərəf, bu tərəf səyən qənqə. Deyir, Allah düzəlsin, nə deyirəm, özün bilərsən. Səndən 300 manatda qızıl pul başlıq alacağım. Dədəm deyir, Allah müvərək eləsin, aynı iftar. Qayıdıb evi ələndə, anam çıxdı, xəbər gətdi. Oğul, dədən ölmüş, gəlib, şıqıraq çalır, deyən qızın həsini alıb. Gəldi deyir, kürkü atdı evin ortasına. Əllərini belə başının altından çatdı. Anam yandı otdu. Ay Mirzə, nə xəbər gətdin? Boynun qırılmasın. 37 ildə hələ mənim xəsiyyətimi bilmirsən, indi biləcəksən. Nə təri, nə dedi? Haya, nə var, nə də? 17 erkək istəyir. El xərci mənim ayağıma. 300 manat da başlıq istədi.
Anam o anına qayda ki, onun 100 manatı bu anasının boynuna cəhlə ilə daraqla düzəldəcək. Ay Mirzə, 100 manat sənin boynuna deyəndə, dədəm öysürdü arvad, mənikini 50 elə, mən düzəldəməyəcəm. 10 haraba, ot pişmə, 20 harabat pişsən düzəldəcək. Aşıqala bala. 100 manat da sənin boynuna, toysan eləyirik. Gördüm deyir, toy qapıya gələsi olacaq, amma əldə bir qəpək yoxdur. Deyir dedim ana, onda mənim aşıqlıq libasımı, paltarımı gətir. Elə dədəm əcəm çarıq tikib ki, zolaqlı coraqlar. Bunları gətir. Səhər tezdən paltarımı geyinib, sazı götürüb, haraya Allah eyli cəmatı var eləsin, Əricə, Selim yaylağı, Atdaşı, Qızıl Xərəvə, Əlhəz dağları, Dəmirtəpə, bu yaylaqlara gedəm, yaydı cəmaat gəlib orada-burada söhbət eləyəm, 5-3 şahat toplayam. O vaxtın pulu deyir, 30 manat toplamışam, gəldim Əriciyə, böyük bir muxurudur. Qapısında 5-6 bəyxana əyləşir. Salam əleykə salam. Aşıqsan mı? Bəli. Əşi, aşıqsan sazını çıxa söhbət elə. Yaylaq. Vallaha ki deyir, Bənövşə, Nərgiz, qaymaq çiçəyi, süzən, kək otu, xoruz quyruğu, iyisi bir-birinə dəyir. Elə gözəllikdir. Elə bulaqlar var, bir istikanı suyunu bir adam içənməz. Söhbət elədim, bir-bir-iki-bir deyir xanlar qalxıb gedəndən sonra Kalvalı xan deyirdi də aşıq, mən Naxçıvanlı Kalvalı xanam. Nökərə əmr elədi, o atı gətib aşığa bağışla. Nökər deyir, atı gətdi. Öz qəlbimdə belə fikirləşdim ki, yaxşı at 80 erkəkdir. Ondan əyaq at 60-40, bundan aşağı at yoxdur. Atı gətirib mağa bağışlayıb, deyir dedi, gedərsək, böyük yağa eşidər, Səman dağa eşidər Göyçə mahalında, mən də Kalvalı xanam, Naxçıvanlı, get. Atı minif deyir, bunlarla halal hümmət edib yola düşdüm, o yerə gəldim, 5-6 deyir, uşaq salam, əleykə salam, ayday aşıqsan mı? Bəl aşığam. Əşi bu yolla getmə, gedir Arak olanıya Duraxan sazını alacaq. Fikir məni alsın, atın üstündə. At həmən kəndə indirdi, bir kişi deyir, həyat süpürür. Salam mələkə əleykə salam, ayday bura haradır? Oğul Arak olanı. Aşıq Duraxan bu kətlidir mi? Bəli bu kətlidir. Deyir dedim, ağsaqqallar deyirlər ki, 10 qoçaqlıq var, 9'u qaçıb qutarmaq, biri heç gözə görməmək ki, qaşqına. Atın boynuna vurub, qaçmağa başladım. Fikirləşdim, Allah çoğularına əhlət eləsin. Çoğul nə ölüb, nə öləcək. Gedər Duraxana dər, gələr bir köhlən minər dalımdan çatar, atımı alar, sazımı alar. Kasıfçılıqdır deyir, o 30 manatı, arxalığını elə yerinə gizlətmişəm, qanıma bulanmayacaq, tapılmayacaq. Üstümü gəzər, pulu da tapar. Qayıtdım, gəldim, həmən adamla xəbər alıb, atdan düşüb, atı bağlayıb girdim içəri. Girdim içəri deyir, bir kişi əyləşib, bığlarını deyir, eşif qulağına dolayıb. Hər dizin üstündə ipəkdən bir dəsmal, düyünün xırdası duru hal qalağında yeyir. Dəsmalını götürüb, bığını birini silir, bu dəsmalı götürüb, bu bığını silir. Salam verdim, dinlənmədi. Çörək yeyib qutarandan sonra, oğul, haralısan? O vaxtı deyir, unvan beləydi ki, İrəvan qubernatının, Göyçə mahalının, Basarikçər rayonunun Qızılvək kəndindənəm. Əmi gəlmişəm, boynumda bir təhlif var və səndən 5 gəlmə mərfətli söz örgərəm. Ay oğul, o burada düzəlməz. Get bir həftə hərrən gəl, ağrın alım. Bir həftədən sonra gələrsən, düzələr. Getdim bir həftə hərrəndim, gəldim deyir, nə? Bir neçə adam toplayıb, bir dəstə xanəndədir, bir dəstə kəndirbazdır, bir dəstə keçi-keç oynadandır, bir dəstə kösəlindir. Üçdən İrəvanın altı Sərvanlar kəndindən bir oğlan götürüb, qaylanı külünü tökə, başına od qoğa, qaylan qorçumuzdur. Ayda 30 manatda buna verəcək. 21 nəfər dəst bağlayıb deyir. Gedəsi olanda yoldaşlarım deyir, mənə deyirdi ki, aşığalı, haif sana. Niyə? Əşi, biz gedirik Türkiyəyə. Oradan o qədir lerə gətirəcəyik. Aşığa qiymat verirlər. Yolda amma qaçaqları alacaq əlimizdə. O qədər qaçaq quldur var. Çıxdım deyir. Bu atı açıb bıraxam. Öz kəkçimiz Ramazan kişi Şərildən Göyçüyə çəltik gətirir. Oğul aşığalı, sən nəzirsən? Ramazandan mən Türkiyəddirəm. Bəlkə getdim, gəlmədim. Əlini saxla bir məktub verim.
Bəsli xanıma bir qatar şeir yazır. Görək, Kərəm gözəlləməsindən nə cür deyir, biz nə deyirik? Şad olasınız. Sen Allah'ı seversen benim erzim o canana değil aman ne gider vay kazanalım vay kazanalım Ohum kardeş dostum sahip olanlar daha gözükmesin yola değiller Sen Allah'ı seversen benim erzim o canana deginən Qohum qardaş dostum sahip olanlar daha göz dikməsin yola deginən Ramazan kişi deyir ki öyrəldi Göyçənin aşığı hal-hazırdakı aşığı alı belə qürbətə gedə Aşığı alı oğul mən köyrək adım Vallahi bir həftə qapınızda ağlayacağım de görüm har yedirsən Vətənə varandan sonra Sen bizim elləri görəndən sonra Qaldırıb naməni verəndən sonra Dil cavabı yana-yana deginən Aşıqalı sözünün təqəllisini de görüm nə deyirsən Destan olmayı düşür dillere Bana yetişen yok, soruşan yok Allah kuzu ceyranım Vay kazanalım, vay kazanalım Aşık hali düşürdü tozlu yollara Gönlüm düşürdü yalası bana değiller Giderli, kuzu delli, silah telli Vəsmim dəstan olub düşdü dillərə Heyf ola yetişən yox hallara Aşıq alı düşdü tozlu yollara Yönüm düşüb Əl Osman'a deginən Söz tamama yetif Bir məktub həmən atı Ramazan kişiyə verib Ramazan kişi göçə mahalına gəlməkdə olsun Aşıq alı Duraxanla 21 nəfər dəst bağlayıb Türkiyəyə gedirlər O vaxtlar deyir Bir göylükdə Aşıq Duraxan bığlarını eşitdi qulağına doladı Bu şəhər Kim tanıyır? Has şəhərdir. Heç kim dinlənmədi. Bu şəhər Muş şəhəridir. Hər kəs öz dərsini götürüb
şehrin küçəsinin birinden gedecek. Kimi boş geler, kimi dolu geler. Bu göynükte pulu ben böleceğim. Qaylan qorça sət, Duraxan, üçümüz de deyir, bir dəs olub. Geldik deyir, çardaqdır. Çardağın altında 3 tane paşa eləşib. Başlarında yarım kilodan artıq qotas. Bunların salamı nədir? Merhaba. Merhaba kuzum. Yanşaqsınız. Bəli yanşaq. Deyir, yanşıyın dinşiyək. Sazlar deyir köynəyindən çıxartdıq. Belə oxuyuruq gəl görəsən. Pul deyir bu havada yığılıb. Gördüm bir adam qapıdan girib içəri. Salam verdi. Cebindən bir ipək dəsmal çıxardı pulun böyrünə salıb. Pulu sanıyıb, qoydu cebinə çıxdı getdi. Ay usta bu kimdi deyir dedi oğul səs eləmə. Bu paşa aşığıdır, yığvaldır. 12.000 manat yığmışam hamısını bu aparıb. Sazın köynəyi harada qalmasını bilməyib, belə tutub deyir düşürdüm bunun dalına. Yığvalı dalına çata bilmədik, doqqazdan içəri girdik. Bir otaqda ağaç çarpayda bir paşa yatır. Paşanın başını fəsi dəngüz quşu kimi qızarır. Bunları salamını örgənmişəm, salam verib. Paşa salammalıdır, oğul, əcəb ola nə yaxşı gəlirsiniz. Paşa sağ olsun, bu nişan, belə bir adam bizim quruşlarımızı gətdi. Dedi, hə, o mənim aşığım yığvaldır. Yəqin sizə bir kötü söz deyib cavab verə bilməyibsiniz. İndi onu çağırtırım, yığvalı çağırtırıb. Yığval paşanın qarşısında əl köksünə qoyub baş əydi. Paşa sağ olsun, mənim üçün nə qulluq? Oğul, bunlar müsafirdirlər. Sən bunların niyə çöngürünü almayıbsan? Quruşunu qaçırdıbsan. Əgər kötü söz deyibsənsə, bəli, məndən ixtiyarsız. Onlar mənim şahsımda söhbət ediblər. Hələ onlar mehman olduqlarına görə çöngürlərini təpələrində sındırmadı. Deyir dedim, paşa sağ olsun, oradaki sözü burada desin. Əgər cavab verə bilməsək, çöngürümüzü verək. Deyir dedi, o xeyr. Sən ya sənin ustadın qabağa düşüb deyəcəksiniz. Görək, Osmanlı divanısından Aşıqalı qabağa düşüb nə cür deyir? Biz nə deyirik? Şad olun. Aşıksan meydana gel, namaz girmez bu meydana, merdine meydana gel. Kendi olan kendisini vermeye layık değil. Sazını al eline, bu cengi meydana gel. Balam cengi devrana gel. Oğul təhlil elə sözünü. Kendine aşıqam diyen aşıksa meydana gel. Namert girmez bu meydana, merdine meydana gel. Kendi olan kendisini övmeye layık değil. Sazını al eline bu cengi diyorana gel. Paşa deyir öz aşığından haber aldı. Hadi Yığval. Bu elimde varsa ama paşa sağ olsun. Bilmesem haram olsun şöyle ha. Göre paşanın aşığına cür değil. Kemala gel. Sen satansan benim alan, balay aşkınan tükanın. Malını satma her nadana, hırdarın alana gel. Habere malını satma her nadana.
alana gel. Paşanın aşığı deyir ki, sen ki varsan bir adasan, ahırsan ummana gel. Mən danışım, sen kulak as, mərfətə kamala gel. Sen satansan, mənəm alan aşkınan tükanını, malın satma hər nadan axırdarın alana gel. Bu sözləri də belə deyib. Divanları qutarandan sonra paşanın aşığı, paşa icazə verir ki, oğul, indi mənim aşığım qabağa düşəcək. Qəhrəman havasından görək nə cür deyir, biz nə deyirik Şadolun? Şimdi kocalayar uludun. O nedir ki dili ayrı sözü bir, hansı derya her deryadan dolu. Alaylar salam alaylar, selam alaylar, gene alaylar, salam alaylar, yolum alaylar. Paşanın aşığı deyir ki, o nədir, 30'unda cavandır, 15'inde qocalanır uludur. O nədir ki, dili ayrı sözü bir, hansı dərgə hər dərgədən doludur. Aşıqalı ustasının üzünə baxdı. Ay usta, cavab verim, dedi oğul işarə ilə. Cavab verginən, amma paşanın aşığı qabağa düşüb, çətin məsələdir. Beşinde kocalanlar uludu. O kalemdi dilin ayrı sözü bir, elmi deryası her der yazalay oldu. Alay, salam alay, selam alay, gelen alay, salam alay. O aydı, 30'unda cavandı, 15'inde kocalanır uludu, kalemdi dili ayrı sözü bir, elmi deryası her dergeden doludu. Bu sözler tamama yetip, aşıqalı ki cevap verir. Paşa ihtiyar verir ki oğul aşıqalı, indi gene qabağa sen düşeceksin, ya senin ustadan düşecek. Bəli, paşanın aşığı sözlerini qutarıb, sözü paşa aşıqalıya verib, oğul qabaqca sen dəyəcəksən, aşıqalı görək, el havasından nə cür deyir, biz nə deyirik Şadolun? Şeriat neyine neylersen aşkar ölürüm. Bey altından onavdan beyan et onavdan eylemen haberdan. Gele bey altından
Aşağılı deyir ki, mərhətdən kamal alan ay aşıq, şəriətinə ilə eylərsən əşkar. Bey altından onudanı bəyan et, onudadan eylə məni xəbərdar. Paşanın aşığı cavab verə bilməyib, aşağılı paşanın xətrini saxlayıb, paşanın aşığının sazını almayıb, halal hümmət eləyib, paşa ilə ayrılıb yola düşürlər. Gəlirlər, bir göylükdə Aşıq Suraxan deyir ki, Aşıqalı, məni bağışda, mən buradan adlayacağım Şərl mahalla. Bunlar öz dəstlərini götürüb, Şərlə adlayırlar, qaylan qoşu deyir Aşıqalı, sənin sənətin, sənin insanlığın mənə çox xoş gəlir. Gəlsən mi, aylığımı biraz artırasan, sənlə gedəm. Ayda 30 manata danışıblar, 50 manatdan razılaşıb yola düşürlər. Bir xeyli gələndən sonra sazı qaylan qoşu götürüb. Aşıqalı baxır, görür ki, yaman bir keyf olur. Həşət, niyə elədin? Aşıqalı, görürsən bizim tərəfə oxşuyur. Buna bax, Ərizədir, Qızıl Xələvədir, budaqlar at daşıdır, dəmir təpədir, selimdir. Nətər bizim yerlərə oxşuyur. Duman, çiskin, çən gəlib. Aşıqalı baxır, görür ki, doğrudan da Əsəd düz deyir. Yaylaqları görüb, öz vətənləri yadına düşüb, ağır şərli ilə görək nə cür deyir, biz nə deyirik, şad olun. Terbən növşəli, yaylaq bizim ay, yaylaqlar ay, bellərsən. Yaylaq bizim ay, yaylaqlar ay, bellərsən. İşən ölməz ay, ab köysəyir suymu, bulaq bizim ay, bulaqlar ay, bellərsən. Süzənli, sümbüllü, tərbən öşəli, yaylaq bizim yaylaqlara bənzərsən. İçən ölmür, abı köysər suyunu, bulaq bizim bulaqlara bənzərsən. Əsəd deyir, əlinin arxasından gözünü silib, Aşıqalı, görürsən, yaylaqlar bizim yaylağa. Baxdı, gördü ki, doğrudan da çən, duman gəlib, bəni öşənin boynuna şeyh salır. Görək, o biri bəndini Aşıqalı nə cür deyir. Şəhət baharı, ağ sürülər ay, sarı yoldan ay, yuxarı. Ağ sürülər ay, sarı yoldan ay, yuxarı. Gözəllər söyləylər bu yaylaqları, yaylaq bizim ay, yaylaqlara ay, bənzərsən. Yaylaq bizim ay, benzersen anam kurban, anam kurban, anam kurban, anam kurban. Zərzivil xan keytdi daş gət baxarı, ağ sürülər sarı yaldan yuxarı. Gözəllər sehr edir o yaylaqları, yaylaq bizim yaylaqlara bənzərsən. Aşığalın da vətən yadına düşüb. Sözün təqəllisini görək nədir.
şehil hoş güzellere azalım Çekayıl şehil hoş güzellere Eğrice ver dağ baş güzellere Yayla bizim ay yaylaklara Derlersen ağlam kurban ağlam kurban ağlam kurban Diğer aşık alı üç güzel dere Çegal şehil hoş güzel dere Eğrice vers dağı baş güzel dere Yaylak bizim yaylaklara benzersen Söz tamama yetip Bir xeyli gedenden sonra Qaylan qoşunu yadına düşdü ki aşık alı Bəs sen bana söz verdin ki Gelen adın akşamı önünüzde olacaksan 5 gün bundan qabaq dedin Çərşənbə günü gedəcək Cuma günü gedəcək Və nə oldu? Aşıq alında yadına düşdü ki Doğrudan da neçə çərşənbələr keçib Hələ getməyiblər Görək Urhanı havasından Nə cür deyir? Biz nə deyirik şad olun Bala budu geldin ay zalım Sultanın oruz Dolandı rüzgar Havalar keşti Deli şönlüm günde Yüz hıyal eyler Vefalı sermen Savdalar şehirler Geldi sultanın oruz Dolandı rüzgar havalar keçti Deli könlüm günde yüz xiyal eyler Vafalı sərimdən savdalar keçti Aşıq alı Dərdin alım ha vaxt gedəcək onu dəsən Başına döndü veren Abele ay şah doklar Apardı ağlımı yazalım Gözleri kumar Ömrüme tapmadım Bir vefalı yar Neçe meleykeler Keçti ay yar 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 Başına mən dönüm ay şahı doktor Apardı ağlımı gözləri xumar Haçan gəzdim ömrümə tapmadım bir münəssif yar Neçə mələkə sonalar keçdi
yaşı sel oldu yerdi. Çaban can gurbet elde sürüdü. Geçen serşemdeler, cumalar şaşırlar var. Sen ağlarım, ay zalim gül sen gülerim. İllere tesemmel, temorsan yapay. Aşıqalı deyər, bu qəm məni bürüdü. Eynim yaşı sel oldu yeridi. Cavan canım qürbət eldə çürüdü, neçə çərşənbə cumalar keçdi. Söz tamama yetir. Yol elif deyir gəlirdik. Gördüm, səs gəlir, xoruz səsi, kəndə, kətdir, şəhərdir. Əsəd, 3 kəlmə məndən söz örgənib, saz çalmaq bilmir. Sazı belə əlində o şeiri dəyə-dəyə gedir. 5-6 uşaq, salam əleyki salam, aşıqsınız mı? Deyir bəli. Deyir aşıqsansa, getmə bu şəhərə, bura Qullar Baydardır. Əsmər xanım gəlib, sənin səzin alacaq. Deyir, aşıq deyiləm, özüm zarafat edirəm, aşıq o daldan gələndir. Aşıqalı deyir, gəldim, çatdım Əsəd. Nə dedilər? Deyir aşıqalı, yaxşı deyirlər, deyir, sünət doydum. Dəllək gəlib, aşığa adam gedirdi, yerin, siz olarsınız aşıq. Gəldim deyir, nə? İnsan belə yığılır. Bir çuval darı töysən biri yerə düşməz. Xəbər aldım, dərdin alın bu, nədir? Dedilər ki, Əsmər xanımdır, 18 şəhərdi var. Aşıq-aşığın məclisinə sazla getməyə ixtiyar yoxdur. Cəmaət mənə yol verdi, sazı deyir belə əlimdə tutub, əl köysümə qoyub xanıma baş əydim. Xanım bizi bağışla. Belə baş qaldırdım, baxdım, gördüm, zalımın qızının başında 40 dənə qız var. Bunların içində bir qarı var, adına qazı kəhər qarı deyirlər, emri qırtız qutarıb. Deyir, dedi ki, o adam istəyirəm, bu aşığı məndən zamını ötsün, axşamın qara sərində bundan danışacaq. Meyitxan adlı bir oğlan qalxdı, xanım, mən zamını ötürürəm. Ev həşyəsinin hamısını yazdılar. 2 nəfər qıza, əmr elə də aparın Meyitxanın önünə. Meyitxan aşağılıyı qaylanqorçu götürüb. İndi bu qaylanqorçu deyir, papağın dalını belə qaldırır. Allah eləyə, aşıqalı bir il bağlam gəlib, belə gedək gələk. Gəldi deyir, çarşörəkdən sonra Meyitxan deyir, dedi aşıqalı, mən tanımadın, mən Qazaqlı Meyitxanam. Mənim dost yolunda canım qurbandı. Mən düşman əlindən qaçıb gəlmişəm buraya. Gəl, sən buradan qaç gələn, qoy mənim öyümdə nə həşiyə var aparsın. Deyir, dedi, yox getməyəcəm. Elə bu dəmdə deyir, qızlar qapıdan girdi. Sizi çağırır xanım. Durduq deyir, nə? Gəldik deyir, şəhərin hər döngəsinə yapışdırıb. İrəvan qubernatının Göyçə mahallının Basırşəhər rayonunun Qızılbək kəndindən bir aşığın boğulma gününə kim istəyir böyün gəlsin, baxsın. 3 də stol qoyur. Əsəd keç deyir, stolun birində oturdu. Xanım deyir, belə libas geyinib. Qavır qot, hindi qot, alışdım, yandım, atıldım, düşdüm. Zalımın qızı, o qədər gözəldir, xali bənüşə, xəddi bənüşə, ay camallı heydən gün xəcələt çəkir, Allah, ölümün ağımı qaramı. Aşıq anana qurban olasan. İndi qavağa mən düşəcəm. Görək, İrəvan çuxur havasından xanım qavağa düşüb. Aşıqalıya nə deyir, aşıqalı nə cavab verir, biz nə deyir, şad olun.
qabağa düşüb deyir ki, bir qərib aşıqsan düşüb güzarın, nahaq yerə bu meydana gəlibsən. Bir neçə aşığı salmışam bəndə, hamısına sən sadaqa gəlibsən. Ay xanım, gəlmişəm bir, qaydım gedim də iki. Qərib adamam mənim, nə işim var səndən? Yox, anana qurban olasan, elə zarafat keçməyəcək. Ya gərək şehir dəysən, ya boynun vurulacaq. Qaylan qorşu belə baxır. Ay Aşıqalı, bu yığvalın yanındakından desən, hiç olmasaydı üşbətdə mən bilirəm. Aşıqalı qaydım, qaylan qorşunun üzünə baxır, görür ki, xanımın yanındakı o balaca qızlar, xanımın yanında yeyib yatışırlar. Qaylan qorşu, bunlara baxıb, qısır nəhdanası kimi yalanır. Saklamayın, gelmişem ağam, vam kurban, vam kurban. Ne cür dedin, ay hanım, kolay sözdü sağ hoş gelmeyecek. Hanım, beğenmirsen beni kimi aşığı. Sənin başını dağlamağa gəlmişəm. Sazını, sözünü, bir də özünü tutaq deyin saxlamağa gəlmişəm. Xanım orada deyir ki, sinəmdə coşur əşqin sovdası. Silinsin çoğunun qalmasın pası. Yoxdur səndə aşıqlığın simasına haq yerə bu meydana gəlirsən. Xanım, dağılıb huşun həmi idrakin, az əlac etsin sana loğmanı hakim. Laf eləmə aşmətahın tök yükün zərrə mənəm yoxlamağa gəlmişəm. Əsmərəm, qəddini döndərrəm yaya, əlimdən gedərsən ölkən havaya, aşıq deyib özün çəhmə uzaya, nahaq yerə bu meydana gəlirsən. Çağırram, Allahı ol Mustafanı, gərdişi döyranı, qadir sübhanı, xanım gəlməyibdə aşıqalı havaya, qollarını bağlamağa gəlmişəm. Bu şeiridən sonra çox xülbətləri burada var. Hamısını deyib, icazə verirlər aşıqalıya ki, aşıqalı, indi sən qabağa düş, bir kıfılbətdir, xanım ona cavab versin. Aşağılı qabağa düşüb deyir ki, insi, cinni, yeri, göy yoxkən, haqq əmr elədi, yer nədən oldu? Pərdə hicabətdən bir nəzər qıldı, hakimət dərgası sir nədən oldu? Bu şeiri deyəndən sonra xanım cavab verər, bilməyib, meyd xanım, irəli yerif, xanım o boyun bağından sürür, aşağılı. İstəyirsən boynunu vurduraq, istəyirsən əvəzində pul al, istəyirsən dar ağacından astır, sənin işindir. Deyir, xan sağ olsun. Mən düzdür bunu bağlayıb aparsam da, Göyçə bağlında sizin adınıza əksiklik gətirər. Xanımı deyir, buraxdılar. Xanım öz mərfətinlə gedib deyir, bir paketdə xeylaq yerə gətdi ki, aşıqalı, məni kənizliyə qabul eləmədi. Mən sənin bacıqam, bu da toypayın. Bir dəsli vas gətdi. Dəvə yunundan başlıq, məngülə arxalıq, gümüş vəzinə, buxara papaq təpbə çıxa. O qaylan qorçuna denən, geçsin özündə də xəşlik götürsün. İndi deyir, əsəd getmir, ayağından belə yer qurdalır. Hə, yeri, xəşlik göt özümə, yox. Aşıqalı, onun özümə lazım olmayandan sonra qızılını zəhrimara döndərəm, neniş. Birazdan sonra deyir, Meytxanın evinə əldik. Xanım bir də deyir, bizi şaşdırdı ki, Aşıqalı ilə görüşüm, geçsin. Gəldik deyir, nə? 3 stol qoy. Necə ki bir bağın çəpərini götürəsən belədir. Sabahın yeri, xanımın sinəsinin üstündəki o telləri belə o tərəfə bu tərəfə bənövşə boynu kimi əyir. Qaylan qoşu dedi Aşıqalı da bu dəfə alver olsa bu mən ölüm mənlə müzəq eləmə.
Sənin nişanlın var, bunu bağla, mən alım. Xanım qabağa düşüb, İmrizə canı havasından görək. Nə cür deyir, biz nə deyirik, şad olmuş. Gel al beni, mən də səndən varayım. Şimdi bu dünyanın belə axırını bilən, gel al beni, mən də səndən varalım. Ay anam qurban, ay anam qurban, ay anam qurban, oy qadan alım, oy qadan alım. Aman aman bel olmaz, sonam olmaz, bel olmaz, geden aman bel olmaz. Arifi xoş kəlam tutuyor İmran. Gel al məni, mən də səndən varalım. Kimdir bu dünyanın axırını görən, gel al məni, mən də səndən varalım. Aşağı baxdı, yox. Meytxanın sultanın yanında söz ver. Olmaz. Gel şeirlə cevap ver. Görək aşağı nədir? Sənəmlər sənəmi, sənəmlər xası, necə deyim səndə, mənlə balalı, aman qurban, aman qurban, aman qurban, aman qurban. Ay hüdün aləmə, düşməsin səsi, necə deyim səndə, mənlə balalı, bala gəlmədi. Arifi xoş kəlam tutuyor İmran. Sənəmlər sənəmi, sənəmlər xası. Necə deyim, səndə məndən varalı. Ayıfdır aləmə düşməsin səsi, necə deyim, səndə məndən varalı. Xanım dedi, gəl denən ki, yazıçılar məni sağ yazıb. Sadağaya gelirsen ağrın almay derdin alan. Hanım qabağa düşüb deyir ki, bir qərib aşıqsan düşüb güzarın. Nahaq yerə bu meydana gəlibsən. Bir neçə aşığı salmışam bəndə, hamısına sən sadağa gəlirsən. Ay xanım, gəlmişəm bir, qaydım gedim də iki.
Qərb adamam mənim, nə işim var səndən? Yox, anana qurban olasan, elə zarafat çəkməyəcək. Ya gərək şehir deyəsən, ya boynun vurulacaq. Qaylan qorşu belə baxır, Aşıqalı, bu yığvalın yanındakından desən, hiç olmasaydı üşbətdə mən bilirəm. Aşıqalı qaydıf, qaylan qorşunun üzünə baxır, görür ki, xanımın yanındakı o balaca qızlar, xanımın yanında yeyib yatışırlar. Qaylan qorşu, bunlara baxıb, qısır nəhdanası kimi yalanır. Saklamayla gelmişem ağam, bam kurban, bam kurban. Ne cür dedin, ay hanım, kolay sözlü sağ hoş gelmeyecek. Hanım, beğenmirsen beni kimi aşığı. Sənin başını dağlamağa gəlmişəm. Sazını, sözünü, bir də özünü tutsak deyin saxlamağa gəlmişəm. Xanım orada deyir ki, sinəmdə coşur əşqin sovdası. Silinsin çoğunluğun qalmasın pası. Yoxdur səndə aşıqlığın simasına haq yerə bu meydana gəlirsən. Xanım, dağılıb huşun həmi idrakın, az əlac etsin sana loğmanı hakim. Laf eləmə aşmətahın tök yükün zərrə mənəm yoxlamağa gəlmişəm. Əsmərəm, qəddini döndərrəm yaya, əlimdən gedərsən ölkən havaya, aşıq deyib özün çəhmə uzaya, nahaq yerə bu meydana gəlibsən. Çağırram, Allahı ol Mustafanı, gərdişi döyranı, qadir sübhanı, xanım gəlməyibdə aşıqalı havaya, qollarını bağlamağa gəlmişəm. Bu şeirlərindən sonra çox xülbətləri burada var. Hamısını deyib, icazə verirlər aşıqalıya ki, aşıqalı, indi sən qabağa düş, bir kıfılbətdir, xanım ona cavab versin. Aşağılı qabağa düşüb deyir ki, insi, cinni, yeri, göy yoxkən, haqq əmr elədi, yer nədən oldu? Pərdə hicabətdən bir nəzər qıldı, hakimət dərgası sir nədən oldu? Bu şeiri deyəndən sonra xanım cavab verə bilməyib, Meyt xanım irəli yerif, xanımı boyun bağından sürür, aşağılı. İstəyirsən boynunu vurduraq, istəyirsən əvəzində pul al, istəyirsən dar ağacından astır, sənin işindir. Deyir, xan sağ olsun. Mən düzdür bunu bağlayıb aparsam da, Göyçə mağalında sizin adınıza əksiklik gətirər. Xanımı deyir, buraxdılar. Xanım öz mərfətinlə gedib deyir, bir paketdə xeylaq yerə gətdi ki, aşıqalı, məni kənizliyə qabul eləmədi. Mən sənin bacıqam, bu da toypayın. Bir dəsli vas gətdi. Dəvə yunundan başlıq, məngülə arxalıq, gümüş vəzinə, buxara papaq təhbə çıxa. O qaylan qorçuna denən, geçsin özündə də xəşlik götürsün. İndi deyir, əsəd getmir, ayağından belə yer qurdalir. Hə, yeri, xəşlik göt özünə, yox. Aşıqalı, onun özüma lazım olmayandan sonra qızılını zəhrimara döndərəm, neniş. Birazdan sonra deyir, Meytxanın evini əldik. Xanım bir də deyir, bizi şaşdırdı ki, Aşıqalı ilə görüşüm, geçsin. Gəldik deyir, nə? 3 stol qoy. Necə ki bir bağın çəpərini götürəsən belədir. Sabahın yeri, xanımın sinəsinin üstündəki o telləri belə o tərəfə bu tərəfə bənövşə boynu kimi əyir. Qaylan qoşu deyir Aşıqalı da bu dəfə alver olsa bu mən ölüm mənlə müzəq eləmə. Sənin nişanlın var, bunu bağla mən alım. Xanım qabağa düşüb, İmrizə canı havasından görək. Nə cür deyir, biz nə deyirik, şad olmuş.
Arifi hoş kalam tutuyor İmran. Gel al beni, mən də səndən varalım. Kimdir bu dünyanın axırını görən, gel al beni, mən də səndən varalım. Aşağı baktı yok. Meytxanın sultanın yanında söz ver. Olmaz. Gel şiirle cevap ver. Göre aşağı nedir? Sənemlər sənəmi, sənəmlər xası. Necə deyim səndə, mənlə balalı. Aman qurban, aman qurban, aman qurban, aman qurban. Ay hüdün aləmə düşməsin səsi. Necə deyim səndə, mənlə balalı. Bala gəlmədi. Arifi hoş kalam tutuyor İmran. Sənəmlər sənəmi, sənəmlər xası. Necə deyim səndə məndən varalı. Ayıfdır aləmə düşməsin səsi, necə deyim səndə məndən varalı. Xanım dedi gəl denən ki yazıçılar məni sağ yazıb. Her gelip dürmedanın tutufdu. Yaxşıyı qaldırıb yaman atıbdı. Yazıçılar məni sana yazıbdı. Gel al məni, mən də səndən varalım. Aşağılı baktı, yok el çəkməyəcək. Dedi gel denən ki bacımsan. Döndü közə. Keçen sözü çəkməyəcək, keçen keçdi olan oldu. Aşağılının atası evdə. Arvadın üstünü kəsir, 100 gün yaraq, bir gün gərək. Mənim o xançalım bana gədənin dalınca gedim. Deyirlər o toyda 17 cihal hamısının əlində Türk tüvəngi, gədi vurarlar. Deyir belə aşıq Ali, sana qurban. Gel eyləmə yazalım, bağırımı qala bala, bağırımı qala gedəm, bağırımı qal. Etkin düşü tülək tərval, sarda kəhli ay gülüm, alam oldu vay bala, alam oldu vay bala, alam oldu. Aşıq Ali sana qurban, gəl eyləmə bağrımı qan, bitkin düşür tülək tərlan, sarda kəhli yalan oldu. Mirzə kişi özünü çatdırır ki, həmən şeiri deyəndən sonra məsələ yayılır deməzsənmi ki, Aşıq Ali gələndən bəri Bəsti xanım getmək istəmir. Barmağından üzüyü çıxardıb verir. Şeirə şey olmaz, oğlanın atası deyir ki, Aşıq Ali'yi da vurun, Mirzəyi də. Mirzə baxır görür ki, heç kim tək olmasın, biri Aşıq aldı bir də Mirzə. Kürk içini atıb, Aşıq Ali'nin dalınca xərlənir ki, bala dediğin bağır ətlidir, qoy qavaşa güllə mənə dəysin.
Görək, aşağılı təhliyinə görə Zarıncı Kərəmi ilə nə cür deyil, biz nə deyirik şad olun. Bala bey vafadosu məni canlan elədi, belə tutuqdu dəstinindən aya qalmasın ölürəm. Girdim dostun ey baxşasını seyr etdim, görmədim bağdan aya qalmasın. Belə gözədən az kəhli otlar gözədə, qurban olmayı sana da sana baxan gözədə bağlan. Gel belə qurban olmayı sana da sana baxan gözədə gedəmər, rınalmaya ayrılan. Beybaha dostunu canından elədi, tutuşdu dərsində aya qalmasın. Girdim dostun baxşasını seyr etdim, görmədim bağında aya qalmasın. Katıbsan, oxu dərsin hər aya, bayram ayı demək olmur hər aya. Şahlar şahı özün yetiş haraya, tükman bu günümdə aya qalmasın. İmirzə kişi deyir, aşıqalı özünə kömək istədiyinə görə. Ürək durmuyub, 50 xançalın dərsəsini at, dərsənin üstünə aya qalan kim deyir. Deyər aşıqalı belə yara bağlayan, kör təbib gərək yara bağlayan ölürəm. Yar xilasın qeyri yara bağlayan, həftə tamam olub aya qalmasın ağıma. Belə şirin gələ, sözüm dostla şirin gələ, Ferhat'da çapdı qayan, dedi bəlkə şirin gələ, aman aman. Belə Ferhat'da çapdı qayan, dedi bəlkə şirin gələ, gedəm ağıma, ağırın almaya, ağırın almaya. Deyər aşıqalı yara bağlaya, kamıl təbib gərək yara bağlaya, yar xilasın özgə yara bağlaya, həftə tamam olub aya qalmasın. Niftalı deyir, yerindən qalxdı cəmaat, aşıqalı haqq aşıqdır, mənim qızıma qarğır ki, həftə tamam olub aya qalmasın, qızı verməyəcəm. Ay elə şey olar mı? Dedir oraya. 5 ağsaqqal qalxdı, dedi, düz deyir. İmirzə, bu kişi bir həftə nə qədər xərç çəkib onu ver, gəlini götür. Bu da geçsin başqasının qızını alsın. Hamı razı olur. İmirzə kişi irəli yerir. Nə qədər xərcləyirsən? 100 mat, 150 mat ver. El xərci budur. Niftalı, gecə hə demənə bir şey olmadı. Bu 20 mat sən hə demən, 300 mat qızıl pul başlığın. Bu çalgıçılar götürün gedin, zurnaçılar. Niyə? Mən Çaxırdan bəlay söyünü gətirəcəm. Toy başlayıb. Aşağıda evə qayıdıb gəlir. İmirzə kişi, gəlin ata mindirib. Üzəngidən tutub. Yüğəni qoluna keçirdir. Bu əlini papağına atıb. Ara bir deyə gördüm, anama səs erir ki, ay bədbax oğlunuzu, gəl gəlinin qabağında oyna. Toy gəlir. Xuda bəndə hamıya o qismət eləsin, biz də toyun eləyə şabalasın.